Gözlerinde açlı bu milletin seheri. Vətənə məhəbbət, xalqa məhəbbət mənim beynimdədir, qanımdadır, bütün varlığımdadır. Heç nə, heç kim, heç bir qüvvə bu məhəbbəti məndən ala bilməz. Vətənin qorunduğunda imdada çatan, xalqın nicat yolun, xalqı anladan. Qılınc qədimi, qələmin qulu, haqqın dərgahında uludur ulu. Düşdüyü bəlada qurtuluş tapar, düşünün beynidir Heydər Əli. Millətin adını yüksək tutan, imzasını əbədi tarixə atan. Müqəddəs bir yolda təkcə can atan, ilahi qüvvədir Heydər Əliyev. Hər bir addımında uzağı görən, gözüdür xalqının Heydər Əliyev. Sevdiyi vətəndir bir Allah yolunda, sönməz əbədidir Heydər Əliyev. Ümumidir Heydər Əliyev, Azərbaycan xalqının görən gözü, düşünən beyni, danışan dili və yanan ürəyi. Heykəlinə baxıram, rəhbər xəyala dalır, çəkilənən ölkəmiz ondan yadigar qalır. Səsini dinləyəndə güc gəlib qolumuza, zəkası günəş kimi nur səkib yolumuza. Doğma Azərbaycanı Gülüstana döndərim, hamımızın qəlbində heykəli var öndərim. Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıtdıran Heydər atamız oldu. Sinəndə köz dayansa, dilində söz dayansa, qarşında kim dayansa, yaşa ey oğlar yurdu. Tanrı sənə yetirin Heydər kimi bir oğlu, kişiyində dayanıb basılmaz igid ordu.